Azərbaycanda banklar arasında valyuta əməliyyatlarının aparılması ilə məşğul olan Bakı Banklararası Valyuta Birjası qısaca ləğv edilib. Yeniyavaz.com dövlət vergi xidmətinə istinadla xəbər verir ki, bu barədə birjanın təsisçiləri məlumat yayıb. Elanda bildirilib ki, kreditorlar 2 ay ərzində tələblərini 1014 Bakı şəhəri Nəsimi rayonu Rıza küçəsi F75 mənzil Winter Plaza otaq 304 ünvanına bildirə bilərlər.